Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də telemekanın ən reytingli, ən sevilən, ən səmimi, vətənpərvər bir verilişi xoş ovqatla evlərinizin qonağıyıq. Söndürün telefonu, kimin telefonudur? Bugün verilişə biraz gecikdim. Verişə gecikəndə həməşə, bax görürsünüz da Rəhra xanım, təsəvvür edin ki, 3 dəqiqə bugün verişə gecikmişəm, gecikməmişəm, vaxtında burada olmuşam. İş qaydasında getmir. Nə deyiblər? Qılınç müsəlman. Gələk yumruğu qoyasan başına, qılıncının altından keçirəsən, onda ağırları başına gələk ki, yəni burada olmaz. Yəni belə, bir siz necədir? İnsan öz işini bilməlidir ki, burada kanala telefonla daxil olmaq olmaz, işinizi qaydasındır. O şeyin sözü var, deyir, nə bilim, ağzım asıracaq deyəcəm, onda təzə başlayıb yoxdur, bir insan işini bilməlidir. Bilirsiniz ki, səhviniz oldu, kimliyi nasıl olmaraq mən keçmirəm. Kimin səhvi varsa onu mən 30-duram yerində ki, səhvim də olanda deyin ki, sənin səhvin budur. Düzgün olmaq, düzgün ol. Mən, bax, bu boyda şərəfsiz media işçiləri var da, o xaricdə yaşayan o şərəfsizlər var o bəziləri. Görürsünüz, gəh onunla yazırlar, gəh onunla yazır, nə qələt edirlər. Bir sən izlədir, onların burnundan gəlsin. Vətənin hansı ki, 5 manat onları hansı ki, vətən xainidirlər da onlar. Gəh onu yazırlar, gəh bunu yazırlar, gəh axtarırlar ki, nəsə çıxarsınlar, otarırlar. Elə də gəbərəcəksiniz. Siz ki, bu Azərbaycanın bu boyda zəfərindən, bu boyda bizim inkişafımızdan, bu boyda bunları görmüşsünüzsə, bunları işıqlandırmışsınız, deməli siz şərəfsizsiniz, da vətən xainisiniz. Yəni, elə də gəbərəcəksiniz, yəni belə. İndi biz dostluğa çox sadiq bir insanlarıq, çox hörmətli müsiflərimiz. Allah sizlərə can sağlığı versin və dəyər qazimiz. Burada bizim qazimiz buradadır. Allah can sağlığı versin. Yaxından çək, kameraman. İqidimiz çək, o tüdo çək, bir qəşək çək onu. Çünki o tarix yazan iqidlərimizdir. Allah sizləri qorusun. Sizlərin sayəsində, bugünkü gündə biz hansı ki, azad nəfəs alırıq. Allah qorusun sizləri. Amma mən dostlar, hər üçüncü, beşinci gün olanda mən kanala gələndə, daxil olanda çox kövrəlləm. Niyə? Çünki mən dəyəri dostum. Yenə deyək, hər vurgulayıram onu, Sabir müəllimin yeri görsənir burada. Allah qəni-qəni rəhmət eləsin, Temur Mustafayev, Allah qəni-qəni rəhmət eləsin. İstəyirəm ki, yenə bizim o dəyəri qardaşımızın, mənim əziz dostumun, böyük sənətkarın, Allah onun qəni-qəni rəhmət eləsin. Bir onu sevənlərin ürəyincə olar bu ifa. Yenə onu bir yad eləyək burada, çünki bizim kökümüz var da, mən Aşıq Fəradın oğluyam. Dostluğa sadiq bir insanım. Amma insan da var. Deyir o vaxtı birinin, bir sizlərdən, tamaşaçılardan uzaq olsun, itimi pişiyim ölürmüş bir misaldır. Əslində, bəlkə efir söhbət deyil, amma onu deyirəm. Hə, görür ki, bütün cəmaata varlının da hamı gedir ora. Hamı gedirik ora ki, əbəs belə-belə ki, qov o biznesmen o varlı görsün ki, mən gev onun yasında dəfində iştirak edirəm. Hə, sonra ay köçür, illər keçir. Bunun özü ölür. Sorsur ki, hara gedirsən? Deyir, gedirəm filan kəsin də ölüb özü. Bu qayıdır geri. Deyir, niyə qayıdırsan geri? Sən danışmırsan da, zaman şimdə deyəsən bunu. Deyir, hə, niyə gedirəm? Mən onun özü ölübsə də ona görə gedirdim. İndi bizim o hansı ki, o bəzi insanlar var ki, insan adam bir adamla çörək kəsəndə, bir dostluq edəndə etibarlı olmalıdır. İnsan dostunu unutmamalıdır. Dostuna
qardaşına, nəyəsə, pula, vara, nəyəsə görə. Əgər çörək kəsmisənsə, dost demirsənsə, onu axıra qədər yad eləməlisən. Bax, biz o kişilərdənik. Diqqət mantora. Gözüm gördü, könlüm sənə vuruldu. İspatı qəlbimin arasındadır. Sevmək eyib deyil bizim cahanda. Ay aman, ay, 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 ay canım, ay, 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 ay. Sevmək eyib deyil bizim cahanda. Bəs mənim günahım harasındadır. Sevyə bilər mi bülbül çəməni? Hə, bala sevmeye bilər mi bülbül çəməni, nərgizi, laləni, tər yasəməni? Hey, sən isə günahkar sayırsan məni, aman, aman. Sən isə günahkar sayırsan məni, günah gözlərinin qarasındadır. Ay canım, ay canım, əzirim, əzim, ay. Dağdan gizlin kəndə qasıb anamı, qorxuya saldığım günlər olaydı. 5 il yox, 10 il yox, 5-10 dəqiqəlik müqəssir olduğum günlər olaydı. Kireyli güzarlı söz yaza-yaza, küsəydim, çəkəydim özümün aza, taxtaya sim qoşub o yazıq qıza kəramı saldığım günlər olaydı. Vay, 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 yala. Gözüm qalıb o sevdanın yanınca, kaş yadımda qalmayaydı qalınca, şanlı məktub yazıb cavab alınca, nigaran qaldığım günlər olaydı. Tabi WhatsApp yox idi, aynən gözlərdin ki, nabə gəlsin. Bala sevməyə bilər mi bülbül çəməni, nərgizi, laləni, tər yasəməni? Sən isə ay zalım, sən isə günahkar sayırsan məni, hey günah gözlərinin qarasında duyur. Yaxın gəl gözəlim, gəl məni dindir. Yaxın gəl gözəlim, gəl məni dindir. Sənsiz keçən günüm sanki bir ildir. İstər an oğlandı. İstər alovlandır, istərsə söndür. Canım odla sulun arasındadır. Aman, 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 aman. Canım aman, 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 ey qara göz. Mənim səndə gözüm var.
Allah rəhmət eləsin, Allah rəhmət eləsin, əziz dostum. Erişənliklərində sənin xüsusi dəsti xəttin var idi. Allah qəni-qəni rəhmət eləsin. Vüqar Əhməd, bizim gözəl şairimiz, nəğməkər şairimiz. Çox sağ ol, ay Namik. Dostluğa sadiq sən bir elə bir gedə-gedə bir yazdı. Təbii ki, Vüqar Əhməd, bizim gözəl şairimiz. Biz insanın kökü olmalıdır. İnsan hər zaman dostluğa sadiq olmalıdır. Çünki Sabir Əliyev böyük sənətkarımız idi. Allah rəhmət eləsin. Bu ifamızla bir çox, yenə dünya Azərbaycanlıların hər kəsin biz hörmətini qazanmış olduq ki, və ona hər kəs qulaq astı, dedi Allah rəhmət eləsin. Bugün geri gəlmişsə də, salamlaşmamışam hələ. Buyur, salamlaş. Bizim gözəl sənətkarımız, xanım sənətkarımız, dərdi, qubarlı sənətkarımız, Nailə xanım İmməmmədli bu dünyadan köçdü. Allah ona qəni-qəni rəhmət eləsin. Ailəsinə mən başsağlığı verirəm, səbir diləyirəm. Ruhu şad olsun. Bəlkə indi rahat olar orada. Və mən əziz balamı, bugün Qazi balam buradadır. Təqdim eləcəm olar. Səni salam deyirəm mənim balam. Səni burada görməyə, səninlə bir yerdə oturmağa özümüzə şərəf bilirik. Özümüzü, yəni səni yaraşdır. Səni o qədər yüzürvələrdə görürük ki, yəni biz bəlkə də hərdə mən utanıram. Oradan mən onlara baxanda hərdən utanıram ki, siz nə qədər bizdən də böyük, bizdən də cəsur, bizdən də vətənpərvərsiz. Öpürəm mən sizi, əziz tamaşaçılarımız, sizi də salamlayıram. Namik, var olasan, həmişə bizim belə gözəl balalarımız gəlirsən, hər verişdə çağırırsan. Təqdim edirəm. Vətəni sevən uşaq belə olur. Yəni, vətəni sevsən, vətəni bir evladısan, bir uşağısan, bir parçasısan və ona görə mən də hər birimizi salamlayıram və sənə çox sağ ol deyirəm. Təşəkkür. Təşəkkür dostlar, videonu dinlədik, videoya baxdıq bizim hansı ki, orada bizim bir klarnet ifaçısı da var idi, bizim dostumuz idi, Nazim. Nazim, o da, görürsünüz, insan... Bax, səhər baxıram ki, bütün saytlər yazıb, röyə belə dedi, o aləm qatısı bir-birinə, saytlər, bəzi bəstirin, kimisə orada, kimlərinsə hisslərinlə oynamaq. Nailə bir Məmməddə ölüb, bir istəyirəm, Allah rəhmət eləsin. Tabi bu, belə getdi, o birisi, qatısız aləm, bu yığışdırın da, bax, görürsünüz, 5 günlük dünyadır, bilmirsiniz buradan çıxandan sonra bizim başımıza nə gələcək. Yəni, insan olmaq lazımdır, insan olun. Aləmi qatırsınız bir-birinə, ancaq qalmaqallar axtarırsınız. Onu ona qatırsınız, bunu buna qatırsınız, nə olar? Bax, yazın da, gəl bura, gəl bura əzizim, gələ bilirsən. Sənə quzu kəsim mən, sənin qarşında mən baş əyirəm, sənə bizim canımız qurban olsun. Çəkin bunu yaxından. Və o altdan o şeyləri götürün, qutu tam düşsün. Tam çəkin, görürsünüz. Bunlardan yazın da, bax, bu igiddən, hər gün o bir qalmaqaldan, evlənmədən, boşanmadan, hansı ki, o gizgiz şeylərdən yazmaqdansa, ay şərəfsiz dırnaqarası medisçiləri, şərəfsiz yaxşılarına canım qurbana, o pisləri var, o bəziləri qalmaqal axtarırsınız. Yazın da, hər gün yazın, bunu şıxlandırın. Niyə şıxlandırmışsınız bunu? Bax, bu qəhrəmanımızı şıxlandırın da, bu kişi sağlamlığını itirib. Sizin yolunuzda, bizim yolumuzda, hər birimizin yolumuzda, vətən uğrunda. Qeyrətdə oğlandır da, bunlardan yazın, gedin bir maraqlanın, deyin ki, sizin nə probleminiz var, nə lazımdır, nəyinə bəh lazımdır, nə yardım edək. O qədər bizim düzdür, dövlətimiz gedir, Allah cənab prezidentimizə can sağlığı versin, bizim vitsi prezidentimiz Mehriban xanıma Allah can sağlığı versin. Lazımı qədər bizim qazilərimizə, şəhid ailəsinə yetərincə dəstək olurlar. Amma siz də bir medya işçiləri olaraq da, hansı ki, o bəzi səhvələr var, qalmaqallar axtarırlar. Çıxlandırın, gedin onun hesab kartı atın, dəstək olun, bəlkə hasa bir problemi var, bəlkə hasa bir dərmanlı ehtiyac var, hasa bəlkə nəsə bir problemlər var. Niyə bunları çıxlandırmışsınız? Gedin bundan maraqlanın da. Belə ki, şeylər edin. Yoxsa, bəyək baxıram, bir şərəfsiz bir sayfə var. Bir neçə il bundan öncə Fəzailə bizim kanalda, hansı ki bir kanalda orada da sənətdən danışmışdı. Bir də görürüm, onu paylaşır, bizim o verişimizdə gələn bir qız var, daha gözdə kör oldu o qız. Gözü kör olan qız. Həbi də görəm mənə atır ki, buna bax, gör, mən də bunu biraz da ağzımdan gələn deyirim ki, bala, belə negativ şeyləri mənə atmayın. Mənə bilsən necədir? Öndəyəm, bugünkü gündə mən meydandayam. Ona görə paxıllığımı çəkirlər, yazırlar. Olman bir şeyləri istəyirlər ki, biz də aradan çıxarsınlar. Amma bizim işimiz haqq işidir. Allah cənab prezidentimizə can sağlığı versin, o yaxşı bir sözdür. Bəli, biz nə indirik? Qazilərimizi çıxardırıq, efirə tanıdırıq, şəhid ailələrini, yeni yetmə gəncləri, sənətçiləri. Bizim işimiz Allah işidir. Mənə qarşı bu yaxından bir adam hansı ki bir problemlər yaratmışdı da, hansı ki zakazına işlər yazan var, sifariş nedir? Getdi kamazın altında. Həmən o insan var, ha. Getdi indi komadadır, ölür, pis vəziyyət. Sevinmirəm, ha, ona.
Allah baxır göydən. Yəni sən yalandan hansısa bir qızı mənim üzümə durmaqla və ya da nəsə bir şeylər etməklə hansı ki mənə qarşı planlar çizirdin ki məni gözdən salasan. Ay vəzifəli şəxs, indi görürsən pis vəziyyətdəsən. Yəni qurban olum Allah'a. Allah ən böyük hakim Allahdır. Allah'a yadınızdan çıxartmayın. Mən həmişə hər nəsə iş görəndə Allahla görürəm. Qurban olum Allah'a. Və vicdanım, insanın hər kəsin vicdanı olmalıdır. Vicdanı olmaq lazımdır. Bizim çox dəyərli qazimiz, Allah can sağlığı versin. Eyüb Dadaşov. Eyüb, biz salamla sizdə tamaşaçılarımızı, o xalqımız sizi tanısın. Cavanşin müəllim bayaq danışmaq istəyirdi. Yəqin ki, Cavanşin müəllim də... Qoy mən tutum, qoy mən tutum, mən tutum. Quzu kəsər, bə görürsün. Hər kəsin salam deyirəm. Ürəyimiz parçalanır. Şəhid analar qarşısında baş əyirəm, əllərini öpürəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazi qardaşlarımıza can sağlığı versin. Sənin qarşında da mən baş əyirəm. Sənə mənim canım qurban olsun. Birdən bəzi hallarda mənə deyirlər ki, Namiq, sən niyə bu sözü deyirsən efirdə də, insandan qurban olma deyirəm, yox. Bu igiddi, bunu mən efirdə də deyirəm, efirdən qıraqda da deyirəm. Əgər bunu biz başa düşmürüksə, bu kişi mikrofonu tuta bilmədi. Niyə? Nəyə görə? Bizim uğrumuzda, vətən uğrunda. Bu kişi qeyrətli oğlandı, vətənini sevən bir insandı. Allah səni qorusun. Hansı rayondansa siz? Şirvan. Şirvan. Keçmiş Əli Bayramlı, indi Şirvan. Allah səni qorusun. Rahim müəllim ürəyi kövrəkdir, Cavanşir müəllim ürəyi. Hər bir kəs kövrəkdir. Biz sizlə fəxr edirik. Siz bizim fəxr qurur yerimizsiz. Allah sizləri qorusun. Allah sizlərə can sağlığı versin. Sən həməşə başın uzadı. Və bizim Azərbaycan xalq, mən bu yaxınlarda bəzi, hasta bir sosial şəbəkədə kimlərsə qazilərə qarşı hörməsizlik etmişdi. Nə oldu Rahim müəllim? Rahim müəllim səhhəti bir az istəkdi. Hər birimizin, valla, yəni Allah qorusun səni, hər bir kəs bizim qazilərimizə hörmətlə yanaşmalıdır. Hər da görəndə bizim şəhid analarını, qazilərimizin bunun qarşında həmişə səcd eləməliyik. Bunların canına duyu oxumalıyıq. Hər görəndə bunlarla biz maraqlanmalıyıq. Allah səni qorusun, Tanrım səni qorusun. Oradakı olan hansı ki, döyüş yoldaşlarından kimlər var? Onları bəlkə baxırlarsa, kimlərsə salam göndərmək istəyirsən? Hüseynov Allahyar var, Əliyev Yunus var, bir də Abdullayev Dili əsgəri idədilər, sinif yoldaşlarım olub. Allah can sağlığı versin, onları salamlayır. Orada hansı döyüşürlər olar? Yox, biri Naxçıvandadır, biri Füzulidədir. Onları salamladı bizim dostumuz. Allah səni qorusun, səni timsanında Allah bütün qazilərimizi qorusun, Allah əsgərlərimizi qorusun. Bir dəqiqə biz burada istəyə yerdə durmuşuq, amma bizim o igid oğlanlarımız vətəni qoruyurlar. Allah onları qorusun. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah şəhid analarına, atalarına dözüm versin, səbir versin, onların əllərindən öpürük. Ruhu qarşısında şəhidlərimizin baş əyirik. Tanrı səni qorusun. İndi isə reklamlar, reklamlardan sonra buradayıq. Reklamlar. Ulduzun 12 yarışmamızın bugün düel həftəsidir. Açılışda bizim böyük sənətkarımız Sabir Əliyevin ifasından başladıq və sonra Rav müəllim danışdı, bir az kövrəldi, hər birimiz kövrəldik və çox hörmətli bizim qazimiz Eyüb qardaşımız danışdı. Ona Allah qorusun, o bizim əzimizdir, iqidimizdir. Mən rejissordan, kameramandan xahiş edəcəm ki, tez-tez bizim iqidimizi, bizim dünya Azərbaycanlara, nəinki Azərbaycanımıza, hər kəsə tanısın. Çünki bunlar, bu igidlərimiz tarix yazan igidlərimizdir. Allah qorusun sizləri. Və bugün bizim çox hörmətli Cavanşir müəllim buradadır, əməkdar artist dostumuz. Onu da salamlayıram. Əməkdar artistimiz Rəhlə xanım buradadır. Rav, əməkdar artistimiz Rav Məmmədov buradadır. Yəni, belə gözəl sənətkar bir şey bilin ki, siz dostlar, o müğənnilər var, yalandan pul gücünə, sosial şəbəkələrdə pul gücünə, yalandan bir ifa çıxardır, 5 milyon izləyicisi var, nə bilim, yalanlar. Bunlar o sənətkarlar deyirlər. Hər biri bunların bizim cənab prezidentimiz, dövlət başçımız tərəfindən fəxri ada layiq görülmüş illərin sənətkarlarıdır. Yəni, biləsiniz ki, kimlərin qarşısında oxuyursunuz, hansı mahalları oxuyursunuz, ona görə biraz diqqətli olun. Buyurun, Cavanşir müəllim, qısa tamaşaçılara salamlar. Həcı Namiq, mən sənə təşəkkür eləyirəm. Bilirsən nəyə görə? Ona görə ki, Teymur Mustafa evində, Sabir Əli evində, Nailə Mirməmmədlinin də o nazim vardı bu kollektivdə əvvəllər. Neçə il işləyirdi bə? Olan hamısı dünyasını dəyişib, amma sən dostluğu dəyişməmsən. Sən çox qəribə bir adamsan.
Sən elə bir ki, 80 yaşım var. Mən sənə düzün deyirəm. Biləsən, nəyə görə? Hər kişinin oğlunun işi deyil ki, insan dünyadan köçəndən sonra onun xatirəsini bu qədər uzun müddətə yad eləsin. Ona görə çox sağ ol. Minnətdaram. Özümüz də sənə qoşuluruq. Xalq da sənə qoşulur. Sənət adamlarına hörmət var. Ancaq bizim Qazi balamız bayaqları orada danışanda biz körəldik. Birisi nəyə görə olur, həyatda heç saat görməyiblər. Gözün açıb avtomat gördü. Ona görə də... Neçə yaşı var, qardaş? Bu 19 yaşı var. 19 yaşı var. Baxın, 19. İndi nəyi demək istəyirəm? Allah cənab prezidentimizə can sağlığı versin. Amin. Qazilərimiz öz sağlamlıqlarına qovuşsunlar. Şəhidlərimizi Allah rəhmət eləsin ki, qalan o 3 rayonu şəhid vermədən, güllə atılmadan geri qaytardı. Bax, bunların hamısı öz nətər deyərlər, nəticəsini verir cənab prezidentin gördüyü işlər. Bir də mən el aqsaqqalı Mamed Mamedova, demək, Xalq Təsərrüfat İnstitutunda uzun müddət prorektor olmuş, demək olar ki, rektorlıq vəzifəsinə qədər ucalmış professorımız, gözəl insan, Qarabağlı, Füzulidən, əslən Füzulidən olan Mamed dayıya başsağlığı verirəm. Onun ailəsinə, Həqiqət xanıma, bizim Mamed dayı Elnur Məmmədovun əmsidir. Böyük əmsi. Elnur idmançımızın. Yox, müğənni. Bizim Elnur. Bəli. Bir daha olan ailəsinə, Həqiqət bacı, sizə Allah rəhmət eləsin. Qəbrin nurla dolsun və deyirəm ki, itkilərimizi Allahdan arzu eləm, az eləsin. Amin inşallah. Elə ağsaqqallar bir də dünyaya çətin gəlir. Təşəkkür, var olun. Rəli xanım, buyurun, siz də tamaşaçıları salamlayın. Hər birinizi salamlayıram, tamaşaçılarımızı salamlayıram. Ansamblımızı, Afiqin ansamblını salamlayıram. Doğrudan keçmişdəki ansamblımızdan Nazim müəllimə rəhmət olsun. Onu da gördü, ürəyimiz kövrəldi. Sabir müəllimə Allah rəhmət eləsin. Qazi balamıza Allah can sağlığı versin. Qazimizə baxdım, mənim şəhid qayınım yadıma düşdü. 94-cü ildə qayınımın biri şəhid oldu, biri də yaralandı. O yaralanda oğlu, indi qazimiz kimi o da yaralanıb. Allah bütün əskərlərimizə kömək olsun. Anaların arzusu nədir balalarına? Gecə gündüz əlimizi duaya açırıq. Yalvarırıq Allaha ki, balalarımızı salamat elə, havanı isti elə, üşüməsinlər. Namik, Allah səni də min budaq eləsin atan-anan üçün. Doğrudan da sən dəyərli oğulsan. Var o nəzir. İndi o deyir ki, ürəyi heç kəs bilmir. Mən həmişə hamı ilə də üz-üzə gəlirəm. Deyirlər ki, dil acıdır. Ancaq ürəyi heç kəs bilmir. Namiqin ürəyi kimi ürək yoxdur. Rəhilə xanım, yaxşı söz dedin. Yaxşı kişinin biraz dil acı olmalıdır. Bəli, Namiqin ürəyi yaxşı kişinin, kimi çaş... Yaxşı kişinin oğlu yaltaq ola bilməz. Çaş bu efirlərdə işləyənlər, efirlərdə çalışanlar, düz danışır ona görə. Namik kimisi 5 dənəsi olardı. Mən başqa demirəm. Rəli xanım, Allah sənə can sağlığı versin. Öpürəm sizi, təşəkkür edirəm. Hamını bir daha salamlayıram. Şəhidlərimizin analarının qarşısında baş əyirəm. Allah hamıya can sağlığı versin. Bu gənclərimizə də, iştirakçılarımıza uğurlar arzu olunur. Təşəkkürümü bildirirəm Rəli xanım, Cavanşir müəllim, Rauf müəllim. Biz siz necədir, əziz tamaşaçılar? İndi mən səhvi, insanın səhvi varsa keçmirəm. Səhv, yox, nə baxımına keçmirəm. Yəni, burada bir siz kanı gəlmişəm, burada qapının ağzında da yazılıb ki... İnsanı, nemes deyirlər, frankiz elə bir nemesdir. Düzgünlük olanda bəzi adamlar, bu millətin yarısı qəbul eləmir. Ayaq-sayaq olmalısan, ayaq-sayaq, diribaş olmalısan. Onu... Saatların bəzəyi yazır, neyinibdir bu kişi? Neyinib? Siz neyinəmsiniz, bu neyinib? Ağac bar verəndə ona meyvəsi olan ağaca daş atarlar. Bugünkü gündə bəli, biz işlər görürük, onlar da deyirlər ki, görürlər ki, əsr kişi kimi veriş aparan bir oğlan var. Çepi axtarırlar məndən, tapa bilmirlər. 7 il bundan qabaq bir şərəfsin biri məndən danışıb ki, layihada birincilik olmaq üçün nə var? Deyirəm ki, SMS ver, maşın qoyuram. Pulunu ver, 10 qatını... Bunu 7 ildən sonra o xaricdə yaşayan o bəzi üzdən raxlar var, vətən düşmənlərim. Onu yükülüyorlar təzən. Namik saxtalıq elədi. Yalansan atasından elədi. Nə saxtalıq edirəm? Mən production kimi fəaliyyət göstərəm burada. Efirə deyirəm. Və gələn oradan SMS-dən də 18% dövlətimə mən vergi verirəm. Başa düşdünüz necədir? Ona görə sizin başınız üçün də məndən nəsə yazmaq. Və yaza bilərsiniz. İt hürər karvan keçər. Belə bir misal var. Namik canım əsəbləşmə. O deyirik, haq yerini tapacaq onsuz da. Bugünlər həm də bizim xalqımızın böyük nakəm şairi Mikail Müşfiqin anım günüdür. Bəh, Allah rəhmət eləsin.
Bilirsiniz, bir var ki adamın evladı olur, atası anası olur falan. Bir de var ki bunu heç kəs yoxdur. Onun balaları bizik. Allah ona qəni-qəni rəhmət eləsin. Nə qədər xalq, Azərbaycan xalqı varsa, Mikail Müşfiq sevənlərin də sağa çox olacaq. Həmişə də xatirələrdə yaşayacaq. Allah rəhmət eləsin. Nailə Mirməmmətli bizim ansamblda akordeon çalıb, o vaxtlar bizimlə işləyib. Doğrudan mənim üçün də çox ağır itki oldu. Allah rəhmət eləsin. Balalarına can sağlığı versin. Əzizlərim qorusun. Bayağı telefondan danışıram. Sadiq telefonu, mənim də telefonu söndürmüyor. Onu da çıxanda mən cəzası onun elə bir böyük olacaq ki, elə cəzalandıracağım ki, onu diqqətli olmaq lazımdır. Və dünən bizim cənab prezidentimiz mədəniyyət naziri təyin etdi. Anar Kərimov. Təbrik edirik. Allah can sağlığı versin bizim cənab prezidentimizə və Anar müəllimə də uğurlar arz edirik yeni işində. Yəqin ki, bizim böyük sənətkarlarımız var. Adsız sənətkarlarımız var. Ədalət, haqq ədalət yerini tapar inşallah. İnşallah. Yəqin ki, bizim Rəhman Məmmətli, Gönəsirin sənətkarı, Səməkdar artisti, bir çox Tacir Şahmalıoğlu. Məzdürən müraciət edir İnstagramdakı. Bir çox sənətçilərimiz var. Yəqin ki, onlara da ad verərlər və mənə də ad verərlər. Çünki gördüyüm işlərlə 500-dən çox tələbələr yetişmişəm. Yəqin ki, bu fəxratlarda mənə də düşür. Belə. Kim var burada? Kim var burada? Doktor, doktor yox, Loğman. Loğmanımız Natiq Mirzəliyev. Gəl görüm Loğmanımız, gəl bura, gəl meydana. Necəsiz Loğmanımız? Nə var, nə yox? Efirə çıxıb gedəndən sonra o qədər zəhlər gəlir ki, o qədər zəhlər gəlir ki, daha təsəvvür et ki, bilmirəm mən nə qədər nömrənizi istəyirlər. Elə bu insanların çoxu ilə xəstədir ki, Allah şəfa versin hər kəsə. O qədər zəhv vururlar ki, dünən Dərbənddən bir xanım zəhv vurur ki, mənə ki, yox, narahat olma. Dünən Ruslara məsafə saxlaq, korona yoxdur? Yox. Loğmanda olmaz. Loğmanda olmaz. Loğmanda da olur, həkimdə də olur. Allah edəndə hər kəs də ola bilir. Milyoner adamlar var. Yığıb ora yüzlük dolları, nə manatları. Korona gəlləndə stadına satmır. Deyir, harama sata ürəyim. Sarayına satmır. Satmır. Ona görə Allah hər birimizə kömək olsun. Amin, yarabbim. Dərbənddən bir xanım keçinə bir zəhv vurmuşdu ki, Namıq müəllim, sizə təşəkkürümü bildirəm. Dedim, buyurun xanım, nəyə görə? Deyir, sizin efinizdə Natiq Mirzəliyev, Loğman danışdı, onunla ələqə saxladım. Hansı ki, təbii üsullarla bizə deyir ki, bunu al, bunu al, onu al və sağaldım. Ona görə təşəkkürünü etdim mənə, tam səmmi deyirəm. Bu efir xəttinə deyil, abidən hər kəs bilir ki, mən doğma qardaşım olsun, onun nəsə səhvi varsa, onu efir deyilə deyəcəm ki, sənin səhvin var. Buyurun. Mən də salamlayıram. Birinci növbədə qazimizi salamlayıram. Bala, 19 yaşımda mən institutu oxuyurdum. Amma indi baxıram, cəmiyyətdə elə maraqlı dönüş olub ki, bayaqdan kimlənsə, nə bilim, bahalı bir maşının yanında şəkil çəkdirmək istəyən, nə isə bir bahalı bir evin yanında şəkil çəkdirmək istəyən, indi hamı axtarır ki, yolda bir qazı yarat üçün, bir kiməsə hərbi işlə yarat üçün, onunla şəkil çəkdirəm. Yəni, Allah sizləri qorusun, bala. Cəmiyyətin özündə böyük dönüş oldu. Allah sizləri qorusun. Allah sizləri qorusun, yenə də deyirəm. Şəhidlərimizə Allah rəhmət eləsin. Bir vaxtlar Namiq müəllim, biz mahnılar oxunan kimi televiziyon, radiyon qabağını kəsirərdik ki, bu müğənnilərə qulaq asaq. İndi bizim sayılan, seçilən qiymətli müğənnilərimizlə bir yerdə mənim Loğman kimi olmağım mənim özümə böyük şərəfdir. Mən bu müğənnilərimizə dönə-dönə minnətdarlığımı bildirirəm ki, müğənnilər nə istəyir? Toy, düğün, gözəl günlər. O da olacaq Allah qoysa. O da belə getməyəcək ki, gün gələcək Allah qoysa. Xoş arzulu, xoş niyyətli insanlarıq biz. Allah hamının işini avand eləsin. Qaldı Loğman kimi mənim fəaliyyətim, yəni indiyə qədər gələnlər bilir. Mən elə belə... Kimsə gəlib elə bilər, sənlə bugün kimsə... Bir yoldaş, yəni bir Namiq müəllim, mən kər verilişdə demişəm, keçən dəfə də dedim, Loğman var, nə bilim, haradan oxuyub Loğman, heç bir şey oxumamışam, heç yaranı qutarmamışam, yəni su təhsilim var, amma mən Loğmanla oxumamışam. O qədər marağım olub bu işə ki, Qaleni, Diaskriti, Hippokratı, Sokratı, İbn-i Sinanı və kimləri, bunları vərəkləyə-vərəkləyə Loğman olmuşam mən. Nə görə? Bugün mənim sağaldığım xəstənin heç bir deyə bilməsi, ya yarımçıq sağaldım, ya ümumiyyətlə sağalmadım, belə şey ola bilməz. Yəni, mən niyə belə iddialı danışıram? O kitablara minnətdaram, onu yazanlara minnətdaram. Bel qrıcası deyilən bir xəstəlik var, Azərbaycanda da başqa ölkələr kimi başa alıb gedir. Bir yoldaş
O kadar əziyyət çəkirdi, o kadar zülüm çəkirdi ki, bunu bir tərəf gətirib çağırdılar mənim yanıma. Nəsə malizə olunub, keçin dəfə sizin verilişə gəlib ki, gedəcəm Namiq müəllimin yanına ki, minnətdarlıq eləyim ol oğmana. Kimdir o? İndi veriliş mənim deyil ki, Salih qardaşımızdır. Gəl, gəl görək. Elə ki, burada Salih müəllim, gəl. Onun nə zülüm çəkdiyini siz görəydiniz. Onu video çəkəydik, görəydiniz. Biraz ara məsafə saxlayın, ara məsafə saxlayın. Buyurun. Siz de bizim loğmanımıza Natiq Mirzəliyevə müraciət etmək istəyirsinizsə, hansısa bir xəstəliyiniz varsa, bu kişi deyir ki, biri deyir İsfahanda 2 metr hopbandım, deyir bir İsfahan bu da sən, hopban görüm sübut. İndi bu kişinin bu gətirib, hansı ki, etdiyi müalicə ilə sağalıb. Özür yani, gəlib, onu mən gətirməmişəm, Namiq müəllim. Xoş gəlib, gəlib. İndi 070-350-04-22 bizim loğmanımızın nümrəsidir. 012-408-04-22 efir boyu əlaqə nömrəsi. Yox, səfirdir, səfirdir. Yox. 335-90-15. Mən Biryat Xalça İvan dedim. Bəli, loğmanımızın əlaqə nömrəsini qeyd edən əziz tamaşaçılar. 070-335-90-15 nömrəsinə zəng vurun. Bizim loğmanımızdan əlaqə saxlaya bilərsiniz. Buyurun, müəllim özünü təqdim eləsin görək. Mən də ilk növbədə şəhid ailələrinə başsağlığı verirəm. Hamısını qalanında baş əyirəm analarının. Qazilərimizə can sağlığı arz olurum. Amin, əskərlərimizə də həmçinin. Əskərlərimizə də can sağlığı. Bir də ki, bu studiyanın müdiriyyətinə, şəxsən Namiq müəllim, sizə öz təşəkkürünü... Kanalımızın rəhbərinə təşəkkürünü və mənə var olun. Rəhbəriyə və sizə təşəkkürünü bildirirəm. Mən də bir neçə il idi bu bel qırıcasından əziyyət çəkirdim. Bir efirdə demək düzgündür, bir neçə klinikalarda oldum, düzgün, mənə əməliyyatlar təklif elədilər. Elətmək istəmədim. Təsadüfən bir nəfər bir klinikadan çıxanda bu loğmanın telefon nömrəsini verdim ona. İndi mən də zəng elədim, görüşdüm, məni bir 20-25 gün belə bir müalicə elədi. Yaxşısınız indi? Yaxşıyam, özümü gümrah hiss eləyirəm. Mən yeriyə bilmirdim, az qalırdım ki, elə içə ayaqqabının üstünü bağlaya bilmirdim əyilib. İndi çox şükürlər olsun ki, yaxşıyam. Kimin də belində ağrı varsa... Məsləhət bilirəm ki, kişi özünü müalicə eləsin. Təşəkkür, təşəkkür. Var olun, var olun. Verin mikrofonu, verin mikrofonu. Bəli, bu hansı ki bizim loğmanımızın, kesin, buradan kesin, kameranın qarşısına kesməyin. Loğmanımızın hansı ki ona müalicə elətdiyi bir pasiyent idi. O da gəldi loğmana təşəkkürünü bildirdi. Sağ olun, abim. Siz də sağ olun, var olun. Sağ olun, Allah razı olsun. Bu yoldaş neçəniz dəfəsə gəlir? Bu veriliş mənim deyil, axı bu verilişin aparıcısı var, sahibi var. Yox, bu veriliş səmimi verilişdir. Yəni burada... Sağ olun. Var olun, Namiq. Var ol, əzizim. Siz də loğmanımıza nəsas yeni bir açıqlaman varsa indi, deyil. Sonra vaxtımız olmayacaq. Çünkü... Vaxtımız olmayacaq, yox. Namiq müəllim, mən daha epirdən resep səsləndirməyəcəm. Siz inanın ki, nə gecən var, nə gül. Bir sözü 10 dəfə soruşurlar. Da, olmur axı, valla. Məni də bezdirirlər, Allah emin. 67 yaşım var. Həqiqi mənada yorulurum Allah haqqına olur. Buyurun. Bilmirdim, Allah köməyiniz olsun. Bir həftədir mənə bir... məlhəm verib, sürtürəm boynuma, bax, qolumu qaldırıram. Allah razı olsun. Yəni, doğrudan da mən inandım o kişiyə. Sağ olun. Allah köməyinizdə olsun. Nə gəlir? Rəylə xanım, bilirsiniz nəzərdir. Bu insanı, bəzi insanlar var ki, deyir, ay, belədir. Allah həkimlərimizi də Allah qorusun. Peşəkar həkimlərimiz də var, söhbət yox. Amma dədə-babadan həmişə türkə çağırı olub da, bax, qardaş, bu həmişə olub ki, filan bitki, filan bir şey. Bu da indi bizim loğmanımızdan, bu loğman kimisə gəlib cibinə girmir ki, kiməsə demir ki, zorla mənə pulumu ver. Özüm də getmədim, uşağı göndərdim, məlhəm göndərdim mənə. Sağ olun, Allah sizdən razı olsun. Var olun, Natiq Mirzəliyev, 070, yazın, 070-335-90-15 nömrəsindən zəng vurun, müraciət edə bilərsiniz. Təşəkkür. Allah razı olsun. Var ol. Yaşa Rauf müəllim, öpürəm səni, kişisən, elə bir əsər yazmışsan ki, elə bir əsər yazmışsan ki, Allah Zeynəb Xanlarova, bizim dünya şöhrətli sənətkarımız, əvəz olunmaz sənətkarımız, Allah sana sağlıq versin. Gör, nə gözəl deyir, yaşa mənim xalqım, bu xalq həməsə yaşamalıdır, pislərinə də Allah ağlı versin, dinə imana gəlin.
dinə imana gəlin, insan olun. Biz cənab prezidentimiz deyənə biz birlikdə güclüyük. Biz birlikdə güclüyük və bir olaq yağların neynə gidimiz? Neynə yağların? Verək mikrofonu danışsın. Neynə əzizim? Biz bir olaraqdan yağların neynə deyik? Boynunu qırdıq. Belinə başına o qızıl yumruq mu deyim? Dəmir yumruq. Dəmir. Mən qızıl yumruq deyirəm də. Həm qızıldı, həm dəmir yumruqdur. O dəmir yumruq Paşinyanın başına dəyəndə necə oldu? Dağıldı. Dağıldı can. Öpürəm sən. Başqa nə danışım? Bir de mən can. Bir şey xahiş edə bilərəm. Xahiş yox, sən əmr elə. Nə xahiş eləmək kişi? Ümid edirəm ki, kimsə ziyarətə gəlir. Ünvan Qaradağ rayonu Qobustan qəsəbəsi gedir. Bir də sizdən bir xahiş edə bilərəm. Buyur əzizim, buyur, təbii ki. Şəhidlərimizin ruhunu bir dəqiqə sükutla yad edə bilərik. Azərbaycan. İndi baş üstə. Azərbaycan himni ilə. Baş üstə, baş üstə. Azərbaycan, bəli, bax görsək, qurban olum sənin qeyrətinə, sənin qeyrət. Bir dəqiqə sükutla bizim hansı ki qazimizin istəyidir. Şəhidlərimizi yad edirik. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Mən sənin qeyrətinə canım qurban olsun. Sən kişi oğlu kişisən. Sən igidsən. Sən tarix yazan İgidlərimizdənsən. Görsən, bilirsiniz necədir? O deyir ki, Bəhman Vətən onun şeiri var. Deyir ki, əhli kef nə bilir, xəstə nə çəkir. Onun ki, dərmandan çarəsi yoxdur. Qolu kəsiyin ağrısını qolu kəsif bilər. Bak, görürsünüz. Bu, mən bir dənə istəyim budur ki, bir xahişim budur ki, xahişin yox. Bir dəqiqəlik sükutla bizim şəhidlərimiz. Bu, bir insanın gözünün qarşısında onun döyüş yoldaşları, hansı ki şəhid olar, döyüşdə ona görə çətindir da, çətindir. Allah səni qorusun. Allah sənə can sağlığı versin. Sən Eyyub peyğəmbər, bizim peyğəmbərimizin bir nadı olub da. Sənin o əziyyət çəkən peyğəmbərimiz olub. Bütün 12 imam, 124 min peyğəmbərimiz, seyidlərin cəddi hamısı sənə kömək olsun. Ulu tanrım, Rəbbim Rəsul Allah səni qorusun. İnşallah, Allah səni qorusun. Var ol. Səni kimi igidlərimizi Allah qorusun. Çünki siz tarix yazan bir igidimizsiniz. Öpürəm səni. Var ol əzizim. Buyur əyləş. Hə dostlar, bax belə insanları görəndə mən vallahi bilirsiniz necədir, çox duyğusal oluram. Allah qorusun. Hər belə qazilərimiz hansı ki şəhid ailələr bizim yerimizə gələndə nə qədər mən inan Allah'a, nə qədər mənim ürəyim ağrıyır. Çünki arsızlığı biz bazara bilmirik də. Var insanlar var ki arsızdır. Arsız insanlar vardı. Onlar amma Allah qorusun. Allah qorusun sizləri.